18'inde Saatlı rayonun Çamarlı kəndində yaşayan, əvvəllər məhkum olunmuş Qəmbərovun evinin həyətində ehtiyatsızlıqdan tüfəngdən açdığı atəşin anası Tavuz Fərman qızına dəyməsi və onun aldığı xəsarətdən hadisə yerində ölməsi barədə rayon polis şöbəsinə məlumat daxil olub. Bu barədə bir qəza Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Belə ki, dərhal rayonun polis və prokurorluq orqanlarının əməkdaşları tərəfindən müvafiq tədbirlər həyata keçirilib. Qəmbərov saxlanılıb. Ondan cinayətdə istifadə etdiyi müvafiq sənədləri olmayan Toz 16 markalı ov tüfəngi götürülüb. Faktla əlaqədar Cinayət Məcəlləsinin 124-cü maddəsi ilə cinayət işi başlanıb. Rayon prokurorluğu tərəfindən araşdırma aparılır.